Журналистка из РФ Валерия Оленина выступила с интересным предложением. Она предложила выдать вдов погибших армянских военнослужащих замуж за российских миротворцев. Об этом говорится в очередном выпуске «Карабахской хроники». В передаче отмечается, что на первый взгляд это предложение может показаться странным, но за ним есть скрытый момент. Так, главная цель здесь заключается не в удовлетворении сексуальных потребностей армянских женщин и российских солдат, а в том, чтобы связать последних с регионом на долгое время посредством детей, которые будут рождаться от этих браков. Подробнее в новом выпуске «Карабахской хроники». Həm də yazar və ictimai xadim kimi təqdim olunan Valeriya Alyonina təkliflə çıxış edib. Təklif ondan ibarətdir ki, Qarabağda 44 günlük müharibədə məhv edilən erməni hərbiçilərin dul arvadlarını Rusiyalı sülh məramlılara versinlər. Bu 18 plus təklifinin məqsədi barədə kiçik araşdırma olduqca maraqlı məqamları üzə çıxarıb. Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən hərbi jurnalist Fərdin İsazadə. Hər vaxtınız xeyir olsun. Bəri başdan deyək ki, xanım Alyuninanın bu səmərələşdirici təklifinin arxasında cinsi tələbat elementlərindən daha önəmli bir məqam var. Rusiyalı jurnalist irəli sürdüyü bu təşəbbüslə sülh məramlıların Qarabağda daha uzun müddətə qalmasına səbəb yaratmaq istədiyini gizlətməyib. Onun fikrincə, dul erməni qadınlarının bu bərabərlikdən dünyaya gətirəcəyi merinoslar Rus əskərlərini indiki xidmət yerinə daha uzun müddətə və möhkəm bağlayacaq. Onları ermənilər üçün daha ürəkdən vuruşmağa vadar edəcək. Bu məqamda avtomatik olaraq yaranan kimə qarşı vuruşmağa sualına cavab verməyəcəm. Verilişmiş Ermənistanda hazırlanmadığı üçün axmaqlar üçün də nəzərdə tutulmuyor. Amma çox maraqlı olan başqa bir sualın üstündən keçmək mümkün deyil. Qadınlarını bütün tarixi boyu siyasətə alət edən ermənilərin bu tərz düşüncə və fəaliyyəti bizim üçün artıq norma olsa da, mənşəcə Rus olan birinin bu tipik erməni yanaşması hardan qaynaqlanır? Bəli, əziz tamaşaçılar, uzatmadan hardan qaynaqlandığını deyim. 2010-cu ildə Moskvada yaradılan və indiyədək fəaliyyət göstərən Qaradəniz Xəzər regionu Siyasi və Sosial Tədqiqatlar İnstitutundan. Ad sizə heç nə demədi? O zaman adı tam deyim. Vartkes Baqratoviç Arsruni adına Qaradəniz Xəzər regionu Siyasi və Sosial Tədqiqatlar İnstitutundan. Hardakı bizim Rusiyalı jurnalist xanım Valeriya Alyunina çalışır və məvacib alır. Bu arada yanlış anlaşılmasın. Xanım deyərkən şəxsin qadın olmasına diqqət çəkirəm. Yoxsa belə bir təklif hara, xanımlıq hara. İndi gələk bu Vartkes Baqratoviç Arsruninin özünün kim olduğuna. Araşdırmanın davamına görə 8 sinif təhsilli və montajçı şagird keçmişindən, Rusiyanın şöhrət ordeni laureatı indisinəcən Arsruni xeyli uzun yol keçib. Və bu uzun kariyera yolunda genində daşıdığı erməniliyin təcəllisi üçün adı məqsədini məharətlə gizlədən institut yaratmağı da unutmayıb. Məharət təyinini sözgəlisi işlətmirəm. Dənizdən dənizə böyük Ermənistan xəstəliyini Qara Dəniz Xəzər regionu siyasi institutu kimi pərdələmək doğrudan da hər kəsin ağlının kəsdiyi iş deyil. Elə bu institut pərdəsinin arxasında iliyinəcən erməniləşdirilmiş Alyunina kimi qeyri-millət nümayəndələrini toplamaq da ki, yeri gələndə meydana sürüb, indiki kimi üzdən iraq məqsədlərdə istifadə edəsən. Məsələn, bir rus qadınının öz əli və dili ilə 2000 rus kişisini başqasının yolunda vuruşdurub öldürtməyəcən aparasan. Əslində, bəlkə də bu hiləgər olduğu qədər də xəstəlikli təxəyyül formasını elə sözü gedən institut kimi Vartkes Arsruni adına qeydiyyatdan keçirib patentləşdirmək də olardı. Digər ki, bu keyfiyyət təkcə Vartkesə xas olan bir şey deyil. Sübut üçün uzağa, eyni niyyətli ermənilərin barmağında oynayan kongresmenlərin Amerikasına getməyə gərək yoxdur. 44 günlük müharibədən sonra hamımızın tanıdığı Aşotiç və Təlxək Peqov nümunəsi göz önündədir. Yəni bu, hər hansı bir erməni fərdin özəl xüsusiyyəti və ya fəaliyyət kredosu deyil. Bu, adı erməni olan bir millətin özəl xüsusiyyəti və fəaliyyət kredosudur. Yalan, saxtakarlıq və ən önəmlisi, məqsədə çatmaq üçün bütün vasitələri məqbul sayan şərəfsizlik kredosu. Keyfiyyətin məhz şərəfsizlik ifadəsi ilə ümumiləşdirilməsinə təəccüblənmədiniz yəqin ki.
ölmüş əsgərin dul arvadını başqa bir qadının dili ilə başqa bir millətin kişisinə təklif etdirəcək təxəyyül sahibinin keyfiyyətinə başqa nə ad verirlər ki? %100 saf əyyarlı şərəfsizlik. O qədər. Xülasə, biz nə qədər çalışsaq da, nə qədər kişilik, humanizm kimi gözəl nümunələr yaradıb, gözəl niyyətlər sərgiləsək də, sülh deyib dostluq çığırsaq da, xeyri yoxdur. Xislət dəyişməz, dəyişməyəcək də. İşinizi ona görə qurun. İşimizi ona görə quraq. Salamat qalın.